Şamaxı rayonu ərazisində fəaliyyət göstərən Doppler relokatorundan 4 avqust saat 12 radələrində alınmış birbaşa radar məlumatlarına əsasən radar ətrafı rayonlarda buludlu hava şəraiti üstünlüyü təşkil edir. Əsasən yağmursuz hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif şimal-şərq küləyi izlənilir. Radarın prognostik məhsullarından alınmış məlumatlara görə, yaxın 2 saat ərzində radar ətrafı ərazilərdə dəyişkən buludlu, əsasən yağmursuz hava şəraitinin davam edəcəyi, lakin bəzi yüksək dağlıq ərazilərdə arabir qısa müddətli lokal yağıntılı olacağı proqnozlaşdırılır.